Turizm potensialının doğru istifadəsi həm bölgənin daha sürətli inkişafını, həm də dünyaya çıxışını təmin edəcək. Şübhəsiz ki, Qarabağın təbiəti ilə bərabər həmin ərazilərə təhlükəsiz yolların çəkilməsi və xüsusilə servis məsələlərinin yüksək səviyyədə təşkili turizmin inkişafında əsas rol oynayacaq. Bəs hazırlıq planı nədən ibarətdir? İzləyək. Əsrarəngiz təbiət, təmiz hava, şəfalı bulaqlar, tarixi abdələr və daha nələr, nələr. Bütün bu gözəlliklər bir diyarda birləşib, Qarabağda. Buranı bir dəfə görən bir də görmək istəyir. Ərazinin geniş turizm potensialına malik olması burada ekoturizm, dağ və sağlamlıq turizminin inkişafı üçün geniş imkanlar açır. Hazırda 30 ildir həsrətində olduğumuz torpaqlarda mühüm turizm layihələri həyata keçirilir. Artıq azad olunan ərazilərimizin turizm potensialı nəzərə alınaraq inkişaf üçün sənəd hazırlanıb. Konsepsiya bütövlükdə Qarabağ və Şərqi Zəngəzurda turizmin inkişafını hədəfləyir. Burada həm infrastrukturun, həm də müvafiq turizm məhsullarının yaradılması nəzərdə tutulur. Həmçinin turizm marşrutları yaradılacaq. Qarabağda Kəlbəcər, Laçın, Cəbrayıl, Zəngilan, Daşaltı, Şuşanın turizm inkişaf konsepsiyaları hazırlanıb və bu inkişaf konsepsiyaları üzrə müvafiq işlərin icrası nəzərdə tutulur. Kəlbəcərdə ayrıca olaraq istisunun inkişaf konsepsiyası hazırlanıb. Əsas məqsəd turizmin ümumdaxili məhsuldakı payında Qarabağın rolunu artırmaqdır. Bunun üçün Qarabağ qısa zamanda daxili turizm üçün keyfiyyətli və əlçatan turizm məkanına çevriləcək. Ağdamda Şahbulaq qalası ətrafında müəyyən işlər görülməkdədir. Şahbulaq iqamətgahı, Şah Abbas məscidi, Şahbulaq otelinin memarlıq layihələndirmə işlərinə başlanılıb. Növbəti ildən infrastruktur layihəsinin icrasına başlanması planlaşdırılır. İnfrastruktur layihələrinin eyni zamanda Daşaltıda, Tuğda, Hadrutda tezliklə həyata keçirilməsi nəzərdə tutulur. Görülən işlər onu deməyə əsas verir ki, Qarabağ təkcə Azərbaycanın yox, bütövlükdə dünyanın ən gözəl turizm mərkəzlərindən biri olacaq.